Salam dostlar, hər vaxtınız xeyir. Bu dəfə sizə şəhər nəqliyyatında nəsə bir yenilik və dəyişiklik barədə danışmayacağım. Bu dəfə şəhər nəqliyyatının da üzə qaldığı bir təhlükə ilə bağlı fikirlərimi bölüşmək istəyirəm. Buna qədər bildirim ki, bir neçə gün davam edən hərarət, halsızlıq simptomları ilə təcili tibbi yardıma müraciət etdim və mən yoldaşım, eyni zamanda oğlumun koronavirus test nəticələri pozitiv çıxmışdır, amma əhvalımız da pozitivdir. Düşünürük ki, biz virusa qalib gələcəyik və mən inanıram ki, virusa qalib gələcəyik. Çünki dövlət milli sağlamlığımızın qorunması baxımından çox mühüm tədbirlər həyata keçirir. Bütün zəruri tədbirlər görülür ki, koronavirus təhlükəsindən ən az etkilərlə çıxa bilək. Bunun üçün biz də bir vətəndaş olaraq üzərimizə düşəni etməliyik. Bizdən tələb olunan isə sadə qaydalardır. Maska taxmaq, ara məsafəsini gözləmək. Başqa cür yəni mümkün də deyil. Bu məsələdə məsuliyyətsizlik qəti yol verilməzdir. Baxın, avtobusda bir sərnişinin məsuliyyətsiz davranışı ictimai nəqliyyatın fəaliyyəti baxımından çox ciddi bir riskdir. Əks epidemik tədbirlər görülür və bunun hər birinin şahidisiniz. Könüllərimiz gündəlik maska paylayır, bunun da şahidisiniz ictimai nəqliyyat istifadəsi olaraq və s. digər addımlar atılır. Lakin qarşılığında məsuliyyətli sərnişin davranışı olmayacaqsa, mənim kimi yoluxanların sayı artacaq. Sabah mənim kimi sürücü də yoluxa bilər. Sabah mənim kimi qarajda çalışanlar da yoluxacaq. Və beləliklə, marşı şəbəkəsinin fəaliyyəti dayanması qaçılmaz olacaq. Yəni, bu çox ciddi, ağır fəsadlara yol aça bilər. Bunun olmaması isə hər birimizdən asılıdır. Təhlükədə yaşamaq istəmiriksə, həyatımızın əvvəlki axarına qayıtmasını istəyiriksə, qaydalara əməl edək və virusun varlığını inkar edən məsuliyyətsiz insanlara inanmayaq. Yenə deyirəm, təhlükə var və təhlükədən qorunmağın qaydası çox sadədir. Maska taxmaq, sosial məsafəni gözləmək. Hər birinizə can sağlığı, xoşbəxtlik, firavanlıq arzulayıram. Sağ olun.